Salam vaxtınız xeyir olsun. Realda intervyu vaxtı səninləmən Kamil Eldarovdur. Real İntervyu də bu dəfə biz rəqəmsal idarəetmədə süni intellektli müzakirə edəcəyik. Qonağımız isə Elektron hökumətin inkişaf mərkəzinin direktoru Fariz Cəfərovdur. Fariz məhəmmədov, xeyir olsun, xoş gəldik. Hoş gəldik. Əl e, ilk olaraq istərdim, ölkəmizdə həyata keçirilən süni intellekt sayəsindəki beynəlxalq konfransla bağlı bizə məlumat verəsiniz. Bəli, bu konfrans bu gün artıq başladı. 26-28 aprel tarixlərində vətəndaşlara xidmət və sosial navasarlar Üzərə Dövlət Agentliyi tabeliində olan Elektron Hökumət İnkişafı Mərkəzi tərəfindən bu layihə icra olunur. Dünyanın müxtəlif yerlərindən, hətta biz buna gün doğandan gün batana qədər Aha. bütün ölkələri əhatə edirik deyirik. 22 ölkədən 56 peşəkar, mütəxəssis, alim, eyni zamanda professorlar, süni intellekt sahəsində çalışan insanlar bu konfransda iştirak edirlər canlı gedir, onlayndır. Bütün vətəndaşlarımız da Facebook üzərindən, sosial şəbəkələr üzərindən izləyə bilərlər. Və sonda ayın 28-də xüsusi bir data yarışması, informasiya yarışması da həyata keçiriləcəkdir. Aha. Bu yarış Azərbaycanlılar üçün nəzərdə tutulub. 185 komanda hazırda qeydiyyatdan keçib. Layihə də ondan ibarətdir ki, bu yarışma Asan Xidmətin yarandığı gündən bu günə qədər olan növbə datasını, növbə informasiyasını biz paylaşacağıq və maşın öyrənmə, süni intellekt sahəsində olan mütəxəssislərimiz müəyyən bir alqoritma işləyib təqdim edəcəklər və qalib seçiləcək, qaliblər mükafatlandırılacaq və bunun nəticəsində biz ə, həmin o alqoritmi tətbiq etmək üçün növbə sistemini daha da təkmilləşdirmək haqqında fikirləşirik. Layihə kifayət qədər əhatəlidir, böyükdür. Süni intellekt rəqəmsal idarəetmədə hansır ola malikdir. Nə işlər görür? Süni intellekt bu günləri dünyada çox aktual bir mövzudur. Təbii. Özünü idarə edən avtomobillər, Hətta COVID-19 pandemiyası dövründə xəstəliklərin sistemlər tərəfindən təyin olunması, yoluxan insanların izlənilməsi, hətta ağıllı şəhərlərdən ağıllı kəndlərə qədər bütün ləhalər sürt bu süni intellektlə bağlı olaraq tətbiq olunan tətbiq etmələrin əsasında həyata keçirilir. E, az öncə maraqlı bir məqama toxunduq, xüsusilə də data ilə bağlı. E, bütün bu müsabiqədə belə də konfransda e, qatılanlar komanda və ya fərdi şəkildə mi, e, iştirak etmək hüququ əldə edildilər və sonda nə olacağımızı sual qatıldılar. İstərdim bunu biraz e, təfərrüatları ilə izləyicilərimizə məlumat i̇lk verək ki, onlar e, prosestdən xəbərdar olsunlar. İlk 2 gündə müxtəlif mövzular qoyulub. Məsələn, süni intellekt və rəqəmsal idarəetmə, süni intellekt və səhiyyə süni intellektin etikası, yəni alqoritmlər yazıldığı zaman bəzən görürük ki, proqramist hansı stereotipdədirsə, bəzən sistem də o stereotipdə olur. Məsəl üçün qara adam və ağ adamı sistem seçə bilər, ha. fərqləndirə bilər. Ə, onları diskriminasiya edə bilər və ya həm də qadınları, kişilərdən, kişiləri ə, digərlərindən, ona görə müxtəlif 9 dənə fərqli istiqamətdə müzakirələrimiz var. Hətta süni intellektin gələcəkdə peşələrə necə təsir göstərəcəyi, insana əvəz edə biləcəkmi, yoxsa insanlar hələ də aktual qalacaq müxtəlif sahələr və yarışma da ondan ibarətdir ki, ən sonuncu gündə olacaq. Konfrans və yarışma ayrıdır. Konfransda əsasən mütəxəssislər, alimlər, professorlar, dövlət rəsmiləri iştirak edirlər, onlar fikirlərini bölüşdürürlər, öz təcrübələrini paylaşırlar. Burada Kanadadan, Tmurş, Singapur, Cənubi Koreya, Böy Britaniya eyni zamanda Türkiyə və digər 22 dənə toplam olaraq ölkədən 56 natiq çıxış edirlər. Müxtəlif mövzular var. Vətəndaşlar həm aifordigovgedir.com saytı var. Aha. Yəni rəqəmsal idarəetmək üçün süni intellekt oradan qeydiyyatdan keçə bilərlər. Zoom üzərindən həm də sosial şəbəkədə canlı paylaşılır. İnsanların sual vermə imkanları yaranır. Tədbir keçirməkdə əsas məqsədlərin bir odur ki, həm dünyanın gözü hal-hazırda Azərbaycanda da bu istiqamətdə süni intellekt çox aktual bir mövzudur. Biz hətta istəyirik ki, bu mövzuları müzakirə etməklə valideynlərə eyni zamanda gələcəyini hələ təyin etmemiş, karyerası təyin etmemiş adamlar üçün gələcəyin hara doğru getdiyini göstərək. Dövlət idarəetməsində süni intellekt tətbiqinin asan xidmətə misal göstərsək, xidmətlərin təşkilində necə faydalı ola bilər? Robotlar vasitəsilə xidmət və yaxud da operatorlarsız, insansız asan xidmət mərkəzlərinin formalaşdırılması. Yəni bu tipli mövzular artıq gələcəyin mövzularıdır. Biz bunu bu gün müzakirə etməliyik, çünki gələcək məhz bu gündən başlayır. Ona görə bu aktual mövzuları gətirmişik və bütün yalnız Azərbaycanda olan mütəxəssislər deyil, bütün dünyada olan mütəxəssislər bunu bu günləri müzakirə edir bizlə birlikdə. Əslində çox maraqlı mövzulara toxunursunuz. Təbii mənim sahəm olmasa da, hətta danışığınızdan belə məndə də e, kifayət qədər bu sahəyə, bu istiqamətə e, maraq artmış olur. Yəqin ki, sonda bir mükafatların da verilməsi nəzərdə tutulur iştirakçılara. Bəli, qaliblərə 4000, e, 2000 və 1000 manat civarında, e, deməli pul mükafat, pul mükafatı nəzərdə tutulub. Və bilirsiniz ki, bu günlərdə Azərbaycan da e, hökumət səviyyəsində suverenlikdə xüsusi əhəmiyyət verir. Hətta cənab prezidentin son imzaladığı sərəncamlarda baxsaq, azad olunmuş Qarabağ torpaqları və digər ərazilərimizdə Ağıllı şəhər və ağıllı kənd layihələrinin icra olunmasından bağlı tapşırıq verilib, işçi qrup yaradılıb və Asan Xidmət də bu işi qrupda təmsil olunur. Məqsəd ondan ibarətdir ki, əşyaların internetinə, yəni internetə bağlı olan əşyalar vasitəsilə və xüsusi süni intellekt həllərlə vətəndaşlara göstərilən xidmət və həmin kəndlərin, şəhərlərin idarəetməsi daha da ağıllı səviyyəyə gətirilsin. Və biz bilirsiniz ki, Asan Xidmətin ikinci qolu elektron hökumət inkişafı mərkəzidir. Məsələn, xidmətdə göstərilən dövlət xidmətlərinin rəqəmsal mühitdə fasiləsiz olaraq insanlara çatdırmaqla bağlı olan işlərimiz var. MyGov, eGov və digər layihələr misal göstərmək olar. Artıq gələcəyəkdə biz elə tətbiqlər etməliyik ki, insanların düşüncəsi kifayət etsin ki, biz ona xidmət göstərə bilərik. Bu günləri biz nəyi müzakirə edirik? Ümumiyyətlə şəxsət vəsqəsi gələcəkdə ehtiyac olacaqmı? Əgər hər bir şey informasiya sistemlərində varsa, üz tanıma kameraları varsa, insanlar harasa gedəndə onları sistem tanıyırsa, sə buna ehtiyac varmı və ya hələ sürücülük vəsiqəsinə və ya digər sənədlərə ehtiyac varmı? Bu mövzular artıq bu gün qalxır. Çünki 10 il, 20 il öncəyə baxdığımız zaman o, o zaman da WhatsApp kimi, Bə telefon əşli, kimi, kompüter kimi müzakirələr gedirdi ki, gələcəkdə elə bir sistem olacaq ki, insanlar görüntülü danışa biləcəy və s. Bu gün bizim əslində müzakirə etdiyimiz bəzi mövzular gələcəyin mövzularıdır. Ola bilər ki, bu günləri bəzi insanlara bu yad gələ bilər, amma bu gələcək çox da uzaq deyil. Çünki 4-cü sənayinin qılabı dövründə yaşayırıq və indiki sənaye inqilabının addımları ötən əsrlərlə müqayisədə 2-3 dəfə daha sürətlənibdir və texnologiyalar daha çox inkişaf edir və insanların həyatını artıq bu günləri insan öz soyuducusuna onun nə yediğini bir növ öncədən müəyyənləşdirib sifariş verməyə qədər texnologiyanı tətbiq etdirə bilər. Yəni bu bu səviyyəyə gəlirsə biz bunu bu gün müzakirə etməliyik ki, həyatımıza uyğunlaşdıq. Yəni texnologiyadan və inkişafdan geri qalmayaq. E, mən Anladığım qədərilə biz gələcəyə baxışı bu günkü platformamızda görməliyik və onun çündə bu cür beynəlxalq konfransların keçirilməsi zəruridir. Və az öncə bir maraqlı məqama toxundunuz, gələcəklə bağlı, artıq orada belə də süni intellektin konkret olaraq rol oynadığı məkanların formalaşdırılması. Yaxşı vətəndaş süni intellektli idarəetməyə hazırdırmı? Əslində süni intellekt bir növ insan hərəkətlərini, insan davranışlarını öyrənən, yəni bun, bundan öncə bir addım odur ki, o informasiyalar doğru şəkildə toplanmalıdır, Aha. fərdiləşdirilməlidir və maşınlara bir növ biz öyrədirik ki, bu addımları, bu trayektoriyanı yəni necə başa düşsün. Və süni intellektin əslini ifadəsi odur ki, insan zəkasına yaxın olaraq insanın adından qərar vermə imkanı ola bilər. Dolayısıyla vətəndaş süni intellektə hazır olmasa da Onun almaq istədiyi xidmət süni intellekt tərəfindən bir növ təqdim olunmuş olur. İstiqamət verir. Məsəl üçün kameralar vasitəsindən olsun, özünü idarə edən avtomobillər. Bu günlər bilirsiniz ki, artıq dünyada özünü idarə edə bilən avtomobillər istehsal olunubdur, artıq tədavilə buraxılıbdır. Düzdür, bəzi problemləri ola bilər, gələcəkdə sual var ki, əgər avtomobilin qarşısına insan çıxsa və yaxud da bir heyvan çıxsa, avtomobil necə qərar verməlidir? Sürücünümü qorumalıdır, qarşıdakı insanı mı vurmalıdır, yoxsa? Yəni bu tipli suallar bu günləri bizim bu konfransda da müzakirə olunan mövzulardan biridir ki, nə qədər zəka yüksək inkişaf eləsə də, insan zəkası hələ ki üstələyir süni intellekti. Çünki burada süni intellektə emosiya vermək hələ hələ ki çətinlik var. İnsan kimi düşünüb saniyənədə qərar verə bilmək. Amma bir çox sahələr var ki, orada süni intellektin tətbiq olunması təkrarlanan proseslərdə insan əməyini yox, məs robotların tətbiqini daha aktual edirik. Fərid bəy, e, burada siz danışdıqça diqqətimi çəkən digər e, məsələlər də var, xüsusilə də e, o süni intellektə daha çox üstünlük verilməsi, təbii ki, zamanla bunlar həyata keçirilməsi planlaşdırılır, bəs insanlarda bir qorxu yarana bilər məsəl süni intellekt məni əvəz edəcək. Mən düşünürəm ki, məsələn, artıq mən yox, robotlar fəaliyyət göstərəcək. Bax bu tip məsələlərlə 100 il geriyə baxsaq, insanlar müzakirə edirdi ki, qatarlar yaransa, təyyarələr yaransa Hı -hı. biz yeni işimizi itirəcəyik, amma işlərin forması dəyişir, mahiyyəti dəyişir, o başqa formaya keçir. Məsələn, telefonlar var, bu, bu dəqiq istifadə edirik. Fotoqraflar düşünürdü ki, artıq fotoqrafə ehtiyacı olmayacaq, amma dron vasitəsilə çəkiliş edən kameramanlar, yəni ixtisaslar dəyişir, dərinləşir, təkmilləşir. Amma digər diqqət ediləsi mövzulardan biri odur ki, süni intellekt yaxşı insanın əlində olsa bunu bir bıçağa bənzətmək olar da. Təbii. Yaxşı insanın əlində bir cərrah insan həyatı xilas edir, amma canının əlində o insan həyatı alır. Süni intellektin də iki tərəfi ola bilər. Bu terrorçunun əlinə keçdik zaman, onlar tətbiq etdiyi zaman fərqli istiqamətlərdə fəsadatlara aparan istiqamətlər də olur. Bu gün onu da biz müzakirə edirik konfransda ki, Süni intellektin çərçivəsi də möhkəmləşməlidir. Standartlar yaranmalıdır, qanun layihələri formalaşmalıdır ki, süni intellektlər hara tətbiq oluna bilər, necə tətbiq oluna bilər, onun qaydası necədir, onun alqoritmi, istədiyi kodlar insanlara açıq olmalıdır. İnsanlar başa düşməlidir ki, burada diskriminasiya yoxdur, onların hüquq və azadlıqlarına zidd addımlar yoxdur. Hər bir şey açıq və şəffaf şəkildədir. Ona görə və təhlükəsizlik məsələləri, kibertəhlükəsizlik, bilirsiniz ki, bu günləri kibercinayət kifayət qədər artıbdır. Şəni intellektsiya böyük datalardan işləyən sistemlər deməkdir. Yəni o sistemlərin təhlükəsini qorumaq, bayaq qeyd etdiyim kimi mənfi düşüncəli və yaxud da neqativ fikrli insanların əlinə keçib onu səfi yönləndirməsində. Bunun da təbii ki, həmişə həyatda olub, oğru olub, ona qarşı doğ doğ doğrular var, oğrular yaranır. Doğru yenə də bir addım atır, qaydalar qoyur, proseslər qoyur, amma Biz oğrulara görə bütün sistemlərdən kənarda qalaq, texnologiya tətbiq etməyək, inkişaf etməyək, bu təhlükəlidir deyə bilmərik biz addımlarımızı atmalıyıq, amma eyni zamanda da düşüncəli şəkildə, açıq şəkildə o təhlükələrin qabağını almaq üçün addımlar da atmağımız vacibdir. E, Ümumilikdə inkişaf edən ölkələrdə vəziyyət necədir? Yəni bu istiqamətdə, suyun intellektin idarə olunmasında onlarda vəziyyət necədir? Məsələn, biz bu günləri ölkəmizdə belə bir konfransı reallaşdırırıq, həyata keçirilir, konfrans başlayıb, maraq kifayət qədər, təbii qaydacıq bu istiqamət hə. istiqamətə, amma istərdim əvvəlcə həmin ölkələrlə vəziyyəti bizə analiz eləsin. Ə, Avropa Şurasında hal-hazırda süni intellekt üzrə ə, bir komitə yaradılıbdır. Azərbaycanı biz təmsil edirik. Mən şəxsən özüm iştirak edirəm 2019-cu ildən o konfransda. Komitədə komitənin əsas əməli qarşısına qoyulan məqsəd ondan ibarətdir ki, süni intellekt sahəsində qanun layihəsi hazırlanmalıdır, onun standartları, araşdırmalar aparılır. Təbii ki, bəzən qanunlar çox sərt ola bilər, inkişaf, texnologiya inkişafının qarşısını ala bilər. Bəzən də çox rahat ola bilər, texnologiya daha çox inkişaf edə bilər bu sahədə 2017-ci ildən etibarən Kanada da, Böyük Britaniyada, Sinqapurda, Cənubi Koreyada, Estoniyada süni intellekt strategiyaları hazırlanır. Artıq dövlətlər özlərinin süni intellektə olan yanaşmasını ortalığa qoyur ki, gələcəyə 5 ildə, 10 ildə süni intellekti harda görürlər, hansı sahələrə tətbiq olunacaq, təhsildə, səhiyyədə, dövlət xidmətlərinin göstərilməsində, nəqliyyat sistemində və s onun istiqamətlərini artıq müəyyənləşdirilər, fəaliyyət planı qurulur. Bu fəaliyyət planına uyğun olaraq da yalnız dövlət qurumları deyil, özəl sektor, vətəndaş cəmiyyəti də uyğunlaşır. Və bu ona gətirib çıxarır ki, artıq hər kəs bilir ki, gələcək baxış nədən ibarətdir, biz hara gedirik və insanlar onu necə uyğunlaşmalıdır. Azərbaycan da cənab prezidentin təbliğlə Davos iqtisadi forumu əzində formalaşan 4-cü sənaye inqilabı mərkəzləri İvar dünyada bir neçəsı formalaşıb, biri də Azərbaycandadır. Bu sevinclicə haldır ki, Azərbaycan da bu istiqamətdə ən aparıcı dövlətlər sırasında olmaq istəyir. Sürf süni intellekt, 4-cü sənaye inqilabının alətləri. Burada maşın öyrənmə, dərin öyrənmə, artırılmış reallıq və digər texnologiyalar var ki, bu sünni, bu sənaye mərkəzində, yəni 4-cü sənaye inqilabı mərkəzində bu texnologiyaların iqtisadiyyatın bütün sferalarında tətbiqi imkanları araşdırılacaq. Onlar mütəmadi olaraq təhlil olunacaq və bütün cəmiyyətə, bütün şirkətlərə və dövlət qurumlarına tövsü olunacaq. E, belə bir konfransı keçirməyin məqsədi ilə bağlı e, detallara toxundunuz. Ümumilikdə e, bizdə vəziyyət necədir? Məsələn, çünki konfransa maraq hansı istiqamətdədir? Hansı səviyyədədir? Yəni insanlarda maraq varmı bu konfransa qatılmaları üçün? Mən sözünüzü deyim ki, yəni belə bir qədər gözləyirdinizmi? Bu qədər gözləmirdik, amma bugünkü reallıq göstərir. Rəqəmlər onu göstərir ki, insanlar üçün çox maraqlıdır. E, 185 komandanın qeydiyyatdan keçməsi və bunlar ancaq Azərbaycanlılar üçündü. Biz o tədbirdə də qeyd etmişik. Biz əvvəllər deyirdik ki, maşın öyrənmə sayəsində data analitika, data mühəndislik sahəsində mütəxəssislərimiz azdır, amma reallıq onun göstərir ki, bu insanlar var, amma biz məqsəd deyil ondan ibarətdir ki, bu tədbiri keçirmək, Bələ bu insanları platformanı yaradaq. Platformanı yaradaq, o insanları tanıyaq, onlarla birgə işlər görək. 2020-ci ildən Elektron hökumət inkişafı mərkəzində biz data laboratoriyası departamenti yaratmışıq. Onun içində 3 dənə istiqamət var: data mühəndisliyi, süni intellekt Aha. və bir də maşın öyrənmə. Bu 3 fərada biz artıq işlər görürük. Amma bu cücərtilərdir, başlanğıcdır. Hardansə başlamaq təbii ki, həmişə vacibdir. Tabi. Biz bu gün deyə bilmərik ki, biz süni intellekt sahəsində möhtəşəm layihələr etmişik. Yenə də deyirəm, konfransı keçirməkdə məqsəd odur ki, həm dünyanın müxtəlif sahələrində süni intellektlə çalışan həm hüquqşünasları, həm mühəndisləri, həm bank sahəsində mütəxəssisləri bir yerdə toplayır. Onların fikirlərini öyrənək, ictimaiyyət dinləsin onu. Onlardan öz götürmək istədikləri bilik və bacarıqları, təcrübələri götürsünlər və bu sahədə azərbaycanlılarda bir bir növ həvəs yaransın valideynlərdə süni intellektin nə olması, övladlarına hansı peşə seçsinlər, necə seçsinlər və gələcəyin peşələrini biz müzakirə edək. Elə mövzulardan biri odur ki, gələcəyin peşələri, süni intellekt və gələcək mövzusudur. Və aktu aktualdır. İndi biz ə, bu layihənin yekununda ə, Azərbaycan süni intellekt Azərbaycan üçün bir portal da istifadəyə verəcəyik və bu portaldə Azərbaycanda bu sahədə məşğul olan bütün insanları toplayacağıq, məqalələr çap olunacaq orada əgər kimsə süni intelleklə bağlı hər hansı bir kod yazıbsa, açıq mənbə kodudur, onu paylaşa biləcək. Yəni dünyanın istənilən yerindən və Azərbaycan istənilən yerindən süni intellekt sahəsində Azərbaycana nə baş verir sualını həmin platformadan əldə edə biləcəklər. E, mənim üçün maraqlıdır. Bax bu konfransa qatılanlar daha çox hansı bölgələrimizdən əhatə edəcək? Yoxsa sırf ancaq Bakıda olan bizim belə deyək, bu sahəyə maraq göstərən insanlardır? Hal-hazırda bizdə təhlikələr gedir. Bizim üçün də suallar Aha. əslində maraqlıdır. Qeydiyyatdan keçənlərlə biz bir-bir söhbət aparırıq. Azərbaycan bütün sahə ərazilərini əhatə edir. Gəncədən var, Lənkərdən var, Qubadən var, Bakıdan var. Yəni kifayət qədər müxtəlif. Yəni bu bizə artıq deməyə əsas verir ki, bu sahə bizdə artıq inkifafa doğru gedir. Hətta Azərbaycan hüdrlarından kənarda olub Azərbaycanda olan şəxslər Aha. var. Kanada, Amerika Birləşmiş Ştatlarından, Koreyadan, Almaniyadan da qeydiyyatdan keçən azərbaycanlılar var. Bu da bizi sevindirir, çünki o insanlar bizim üçün bir bir növ öyrətməyə imkan yaradan həmyərlərimizdir ki, biz onlar vasitəsilə də Azərbaycanın bu sahənin inkişafına daha da böyük töhfələr verə biləcəyik. Bir də mənim üçün digər bir məqam var. Məsələn, konfransa qatılan qatılan komandalar yaxda fərdi şəxslər olsun, onlar bu konfrans bitdikdən sonra onlarla olan layihələr üzərində işlərin həyata keçirilməsi nəzərdə tutulurmu? Yəni biz ikinci olaraq bir pioner kimi, bir start Aha. nöqtəsi kimi bunu elədik. Azərbaycan ilk dəfə olaraq dövlətə aid olan, fərdi olmayan dataları, informasiyanı paylaşmaqla onunla bağlı Kaggle.com platforması var və bu platformanın da əsas üstünlüyü odur ki, seçilən şəxslər alqoritməyə görə seçilir və sistem tərəfindən seçilir. Onlar bəli, o yaratdıqları alqoritmi bizə verəcəklər və biz o insanlarla mütəmadi işləyəcəyik. Birgə dövlət üçün maraqlı olan layihələri həmin şəxsləri cəlb eləyəcək. Hətta e, fikrimiz var ki, bu sahədə müəyyən təlimlər, müəyyən e, öyrədici materiallarla da həm universitetlərdə, həm də regionlarımızda, həm də Bakı şəhərində gənclərimizi maarifləndirərək, müəyyən təlimlər verərək və mütəmadi olaraq elektron hökumət inkişafı mərkəzinin həm sosial şəbəkə, e, deməli səhifələrində, digital.gov.az Portalımızda insanları maarifləndiririk. Həm necə inkişaf edə bilərlər, həm də mənfi tərəflərdən özünü necə qoraya bilərlər, kibercinayətlərdən və s. Təşəkkür edirəm sizə və düşünürəm ki, e, belə bir konfransın ölkəmizdə keçirilməsi bundan sonra da bu istiqamətdə, bu sferada bizim e, gəncliyimiz olan e, gənclərimizin bu sahədə daha zirvələrə daşıyaacağına e, bir vəsilə olacaq. Bir də təşəkkür edirəm studiyamızda qonaq olduğunuz üçün. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram. Qeyd edeyim ki, realiter burada biz rəqəmsal idarəetmədə üstün intellektli müzakirələdik. Qonağım isə Elektron hökumətin inkişafı mərkəzinin direktoru Fariz Cəfərov idi. Bizdən hələlik bu qədər isə realizləməyə davam edəcəyik.